dostlar, bir gün sizden məktəbdə öyrəndiyim təzə şeiri oxuyacağım. İnşallah xoşunuza gələr. Rəflərimiz şəkilli kitablarla doludur. Biri cırtdan nağılı, o biri çoroğludur. Nizami baba yazmış, bax bu kitab fitnədir. Heç o qalın kitabın adını bilirsən nədir? Hərfləri çəkmişik, bilirik xəlifbanı. Özümüz oxuyuruq Şəngülümü cırtdanı. Xoşunuza gəlsə belə bir like atmayı unutmayın dostlar. Sağ olun dostlar.